Təkrar edirəm sizə 38-ci dəfə. Bəli, mən istifaya gedəcəm. Hər kəs deyirdi ki, ifadələr var. Biz sizi meydanlardan hakimiyyətə gətirəcəyik deyənlər vardı. Keçmiş müxalifət. Onlar düzələn deyil. Onlar 30 il Azərbaycanın cəmiyyətini gətirdilər, dalana dirəndilər. Necə ki, bu hökumətlə, bu müxalifət indiyə qədər, bizə qədər olan, bunlar əslində bir-birinin güzgüsüdür. Azərbaycanı o cür irad tutanlar geçsinlər birinci Şahramanyanın ofisini bağlasınlar. Seçkini Azərbaycan xalqı keçirməlidir. Ermənistan geçsin danışsın Rusiya ilə, istəyir danışsın, istəyir küssün, istəyir dava eləsin. Danılmazdı, həqiqətən çox keyfiyyətli liderlik göstərdi bu müharibədə. Qarabağda Azərbaycan özünün ərazi bütövlüyünü tam bərpa elədi. Və indi bir dənə sual yaranır ki, bundan sonra nə olacaq? Siz özünüz deyirsən, özünüz də yazmışdınız ki, bəs Qarabağ boyda dərdimiz bitdi. Yəni, sizcə bundan sonra Azərbaycan hakimiyyətinin ölkə daxilindəki problemlərə yanaşmasında müəyyən bir dəyişiklik olacaqmı? Bunu gözləməyə dəyərmi? Qarabağ boyda dərdimiz artıq yoxdur dedim və bu illər uzunu Azərbaycan cəmiyyətinə yeridilən bir fikrə cavab idi ki, Qarabağ boyda dərdimiz olarkən, ola-ola, siz niyə bu və ya digər haqqı, bu və ya digər dəyişikliyi istəyirsiniz? Söz əsasən də gedirdi insan haqlarından, demokratiyadan, eləcə də amma iqtisadi azadlıqlardan, ümumiyyətlə ölkədə ictimai, siyasi və iqtisadi sistemin sərbəstləşdirilməsindən. Və mən deyəndə ki, Qarabağ boyda dərdimiz artıq yoxdur. Bunun əsas mənası da məsulundan ibarətdir ki, hökumətin artıq bəhanəsi yoxdur bu dəyişiklikləri ərtələməyə, ləngitməyə və ya hansısa formada başqa təhrif olunmuş şəkildə cəmiyyətə təqdim eləməyə. Artıq islahatların, dəyişikliklərin, islahat sözünü də ucuzlaşdırıblar artıq. Amma ciddi, dərin dəyişikliklərin zamanıdır. Əslində, zamanı 3 il bundan əvvəl başlamışdı bunun. Çünki müharibədən biz qalib çıxdıq, ölkəmiz qalib çıxdı. 30 illik əziyyətin nəticəsi olaraq və burada hər kəsin rolu var. O cümlədən onu da demək lazımdır. Azərbaycan hökumətinin, Prezident İlham Əliyev başda olmaqla Azərbaycan hökumətinin də böyük rolu, aparıcı rolu var. Eynən bütün cəmiyyət kimi. Bununla belə... Müharibədən sonraki 3 ili biz faktiki olaraq itirdik həmin dediyim o açılımlar baxımına və indi acı nəticələrinin bunun hiss edirik. Dünya mediasına baxın, dünya ictimai rəyinə baxın. Hər gün demək olar ki, Azərbaycan parlamenti Avropa parlamentlərindən birinin qətnaməsinə cavab verir. Baxın, niyə belə durum olmalıdır ki, Azərbaycan, demək, Milli Məclisi, parlamenti bir gündən bir və ya hər gün hansısa ölkənin parlamentinin mənfi qətnaməsinə cavab versin. O mənfi qətnamələri əmələ gətirən nədir? Təkcə erməni tərəfinin fəaliyyətidirmi? Deyil. Təkcə o deyil. İllərlə ərzində Azərbaycanın o imic itkisi, hansı ki, müharibədən sonra biz bunun qarşısını almalıydıq. Yəni ki, müharibədən sonra biz göstərməliydik ki, biz bu müharibəni daha azad cəmiyyət qurmaqdan ötürü aparırdıq. Təkcə beynəlxalq hüququn məqsədləri və hədəfləri naminə deyil. Biz həm də daha azad, daha sərbəst, daha demokratik cəmiyyət qurmaqdan ötürü bu müharibəni aparırdıq. Bu zamanı, bu momenti biz itirdik və nəticə itibarilə erməni təbliğatı, hansı ki, haqsızdır, ədalətsizdir və millətimizə qarşıdır, amma ayaq tutdu, yeridi və təəssüf ki, təbii ki, təkrar edirəm, burada bizim, Azərbaycan olaraq bizim də təqsirimiz var ki, məcburuq indi gündə hər hansı ölkənin parlamentinin Azərbaycan əleyhinə qəbul olunmuş qətnaməsinə cavab bildirək. Niyə bu durum yaranmalıydı? İndi yenə də dəyişikliklərin həmişə yeri var və gec də olsa, amma başlamaq lazımdır, yeni dinamika yaratmaq lazımdır və sentyabr ayında ötən ay bu artıq Azərbaycan bayrağının, əslində bu oktyabrda asıldı Xankəndinə, amma yenə də Xankəndinin azad edilməsi
bir daha bizə xatırladır ki, və bundan sonra nə, və biz bundan sonra nə sualının cavabını bizim partiya Respublikaçı Alternativ artıq çoxdan verib. Təəssüf ki, bizə o qədər də qulaq asan yoxdur bu məsələdə. Yenə zaman itirsək, dünya beynəlxalq ictimai rəyində daha da ciddi itkilərə məruz qalacaq. Hökumət indiki dövrdə, daha doğrusu Azərbaycan hakimiyyəti indiki dövrdə ciddi islahatlara, yenə sualımı təkrarlamağa çalışıram, ciddi islahatlara gedəcəkmi, yəni getməlidir ayrı, amma gedəcəkmi, yəni bundan sonraki dönəmdə? Onu mən deyə bilmərəm, onların əvəzinə deyə bilmərəm. Biz onlara deyirik ki, bu yolu getmək lazımdır və bu yolu birgə getmək hazırıq. İstənilən formada, istər diyalog formasında, istər rəqabət formasında, amma ki, bu yolu gedək. Bunlar hansı qərarı verəcəklər artıq onlardan asılıdır və son illərdə gedən proseslər, mən də təəssüf ki, dediyiniz o müsahibədə də qeyd elədim, müəyyən nikbinliyi azaldıb bununla bağlı. Bir xeyli azaldıb. Yəni, mən görmürəm ki, Azərbaycan hökumətində müharibədən sonra tarixin tələb elədiyi, bəşəriyyətin indiyə qədər keçdiyi yolun, təcrübənin artıq tələb elədiyi dəyişikliklərə meyl artsın. Əvəzində biz başqa retorika görürük, başqa üslub görürük. Amma yenə də hər şey itirilməyib və qarşıdan gələn il 3 mühüm seçki, ümumilli səs vermə gözlənilir. Biri ehtimal olunur ki, referendum olacaq, amma o birisi dəqiqdir, ikisi. Parlament seçkiləri və bələdiyyə seçkiləri. Bu kritik nöqtə olacaq. Burada cəmiyyət ən ciddi siqnal alacaq ki, Azərbaycan hökuməti ümumiyyətlə, 30 ildir danışırdı ki, Qarabağ boyda dərdimiz var. Yaxşı, Qarabağ dərdi olmayan bir şəraitdə dəyişikliyə həvəslidirmi, meyillidirmi, onun vacibliyini dərk edirmi və bu yolu gedəcəkmi? Bununla bağlı ən ciddi siqnalı biz həmin o 2-3 seçkidən sonra alacaq. İnsan haqları və digər sahələrdə insan haqları sayəsində irəliləyiş mümkün ola bilərmi? Yəni, Azərbaycan hakimiyyətinin bundan sonra insan haqları məsələlərinə yanaşması dəyişə bilərmi? Qərbin istədiyi standartlarda tam dəyişikliyə ümid varmı? Gəlin, qərb sözü də qoyaq kənara. Ümumiyyətlə, hər hansı bir söz hansı ki qıcıq yarada bilər istənilən bir tərəfdə. Qoyaq qərb, şərq, bunları qoyaq kənara. Bizdə insan haqları, demokratik keçid özümüz üçün lazımdır. Qərbdən ötürü lazım deyil. Bizə lazımdır ki, bizdə insanlar daha özünü müdafiəli hiss eləsinlər. Və ən vacib dəyişiklik əlbəttə ki, qanun aliliyidir. Azərbaycan məhkəmələri işləməlidir. Azərbaycan vəkilləri özlərini inamlı hiss eləməlidir. Qorunmuş hiss eləməlidir. Bundan sonra investisiya iqlimi. Yəni, investisiya iqliminin bir hissəsi təbii ki, qanun aliliyidir. Və investisiya iqliminə dair başqa məsələ vergilərdir. Qanunların qanun aliliyinə yanaşıq vergilərdir. Ümumi iqtisadi siyasətdir. Bunlar hamısı dəyişməlidir. Elə inkişaf etmiş demokratik ölkələr var ki, orada indiyə qədər insan haqlarının ayrı-ayrı cəhətlərinə dair ciddi daxili müzakirələr gedir. Burada ideal bir durum yoxdur. Amma Azərbaycanın hal-hazırda olduğu durum minimum standartlardan kifayət qədər uzaqdır, aşağıdır. Problem ondadır. Və o standartlara gəlib çatandan sonra əlbəttə ki, insan haqları mövzusu tamamilə başqa bir müstəviyə keçəcək, orada başqa çalarlar əmələ gələcək, onlar öz yerində. Biz istəyirik ki, insanlar bilsinlər ki, sosial şəbəkədə söz deyəndən sonra onun başına heç nə gəlməyəcək. Bütün Avropa qitəsində, Avropa Şurası ölkələri arasında Bakı şəhəri seçkili merin olmadığı, bələdiyyə başqanının olmadığı yeganə şəhərdir. O yaxşı öz yerinə, amma bu 46 dövlətin içində Bakı şəhəri həm də yeganə paytaxtdır ki, onun mərkəzində miting keçirilmir. Nədir bu miting vahiməsi axı? Nədir bu miting qorxusu, sərbəst toplaşmaq azadlığı? Olsun da, hər kəs gündə istədiyi qədər miting eləsin. Bunun günahı qismən, təkcə hökumət üzərində deyil. Bilirsiniz, kimin üzərindədir? Həm də uzun illər Azərbaycan müxalifəti
olmuş muhalifət mövqeyindən danışan və insanlara mitingi inqilabın darvazası kimi təqdim edən adamların üzərinə də düşür. Yəni insanlara yalançı ümid verirlər bu tərəfdən, hökuməti də o tərəfdən xoflandırırdılar. Axırda nəticə etibarilə Azərbaycan itirdi. Əgər müxalif siyasət də o bizə qədər olan müxalif siyasət, indi Respublikaçı Alternativ nisbətən yeni qurumdur. Bizə qədər olan müxalif siyasət də sağlam yöndə aparılsaydı, təbii ki, hökumətin reaksiyası da başqa olardı, amma net nəticə budur. Müxalifətin belə mitinqləri var ki, bəzi hallarda, misal üçün, belə deyim, Müsavat Partiyasını götürəyim. Məsələn, Müsavat Partiyasının elə bir mitinq olub ki, bu miting Azərbaycan dövlətçiliyinə dəstək məqsədi ilə keçirilən miting, məsələn, İran səfirliyi önündə keçirilən mitingləri nəzərdə tutmaq. Həmin mitingə də icazə verilməmişdi. Köyün, belə deyək də, sizin təbirinizlə desək, sizdən öncəki müxalifətlə hökumət arasında mı problemdir? Bəli, inqilab, təkrar edirəm. Mitingi siz bunu etiraf etsəniz də, etməsəniz də, Azərbaycanın bizə qədər mövcud olmuş müxalifəti inqilabın darvazası kimi daim təqdim edib. Hər kəs deyirdi ki, ifadələr var, biz sizi meydanlardan hakimiyyətə gətirəcəyik deyənlər vardı. Yoxsa yalan deyirəm, düz deyirəm də. Və biz deyəndə ki, xeyr, insanları seçkiyə hazırlatmaq lazımdır. Seçkidir dəyişikliyin darvazası əgər istəyirsinizsə. Bizi ateşə tuturdular. Məhz müxalifət tərəfindən, hökumət tərəfindən də ümumiyyətlə qadağa qoyulur. Yəni bu prosesin, bu qeyri-sağlam prosesin net nəticəsi odur ki, Azərbaycan itirdi. Azərbaycan iqtisadi rəqabətdə qonşularını ucuzur. Necə ki 10 ilə 15 il bundan 15 il bundan qabaq təxminən biz Ermənistana deyirdik, öz ictimai çıxışlarımızda deyirdik ki, siz çox böyük səhv edirsiniz. Azərbaycanın böyük gəlirlər gözləyir. Azərbaycan cəmi 10-15 ilə çox zəngin ölkə olacaq və bu zənginlikdən istifadə edib öz itirilmiş ərazilərini qaytaracaq və siz yanlış xətt tutursunuz. İndi də biz bunu açıq demək olar ki, aydın deyə bilirik. İndinin bu günündə Azərbaycanda orta əmək haqqı Ermənistandan aşağıdır artıq. Və yaxın 10 ildə, 15 ildə əgər Ermənistanla Azərbaycan arasında böyük bir dava düşməyəcəksə, Ermənistan öz iqtisadi siyasi xəttini davam edəcəksə və buna böyük iqtisadi dəstək görünür qərb tərəfindən, necə ki siyasi dəstəyi də biz hamımız indi hiss edirik. Bu siyasi dəstəyin davamı olaraq böyük investisiyada gələcək, artıq 10 ilə 15 ilə Ermənistanda orta əmək haqqı Azərbaycandakindən 2 dəfə çox ola bilər. Və onda Azərbaycan hökuməti nə hesabatlar verəcək, nə ilə əsaslandıracaq, yenə mi böyük Qarabağ dərdi? Qarabağ dərdi 10-15 ildən sonra ümumiyyətlə qədim tarixə çevriləcək. Bu baxımdan biz hesab edirik ki, bax, bu diskursu, bu mövzuları ictimai müzakirəyə çıxartmaqla və bunların da əsl yeri parlamentdir. Azərbaycanda müxalifət institusional qaydada parlamentə təmsil olunmalıdır, nəhayət. Və bu da bir fürsətdir. Hökumətin ən vacib nailiyyəti Ermənistanla müharibədə həlledici qələbə qazanmasıdır. Təbii ki, bu cəmiyyətin də qələbəsidir bütövlükdə, amma hökumətin liderliyini kim burada danacaq? Heç kim. Bu bir fürsətdir. Açılım üçün bir fürsətdir. Seçkilərin daha düzgün, dürüst keçirilməsi üçün bir fürsətdir. Müxalifətin parlamentdə institusional təmsilçiliyi üçün tarixi fürsətdir. Biz bunları buraxsaq, əldən versək, investisiya iqlimi, sərmayə iqlimi ölkəmizdə dəyişməsə, 5 ildən, 10 ildən, 15 ildən sonra strateji itkilərimiz çox qabarıq şəkildə gözə girəcək və artıq bunları heç kim inkar edə bilməyəcək. Müxalifət dəfələrlə seçkilərdə iştirak edib və dəfələrlə də seçkilərdə məsələn müəyyən kütləvi pozuntular olub, saxtakarlıqlar olub. Yəni müxalifət seçkiyə necə inansın? İnanmayıb neyəcək yəni? Bax, əsas məsələ budur da. Onlar da həmişə bunu danışırdılar. Nəinki inanmaq lazımdır? İnsanları seçkiyə inandırmaq lazımdır. İnandırmaq, sən onu insanları seçkidən küstürdükcə sən dalana gedib dirənirsən. Çünki inqilab da eləyə bilməyəcəksən və ümumiyyətlə nəyə lazımdır? Seçkidən də olursan, obrisindən də olursan və bu dalana
indiyə qədər, yəni təkrar edirəm, Real Partiyasına qədər aparılmış müxalif xətt bu dalana gətirib dirib Azərbaycan cəmiyyətini və itkisi bütün Azərbaycan Azərbaycanın itkisi olub. Ona görə biz siyasi diskursu, siyasi söhbətini və ünsiyyətini, kommunikasiyanı elə qurmalısan ki, hökumət də anlasın ki, müəyyən ehtiyac var. Anlayar, anlayar. Özünə eləməsə, anlamasa və ya pis davranarsa özünə ziyandır, ölkəmizə ziyandır. Eyni zamanda insanlar da seçkidən küsməsinlər, çəkinməsinlər, gülməsinlər, çalışsınlar. Daim çalışacaqsan. Təkrar etmək istəyirəm o sualı. Seçkiyə getməyib də hara gedəcəksən? Çox vacibdir. Bu suala cavab verən olmayıb indiyə qədər. Hansısa beynəlxalq təşkilatlar gələcəkmiş, Azərbaycanda düz seçki keçirəcəkmiş. Hələ 30 il, 20 il bundan qabaq söz-söhbət vardı ki, BMT gəlsin. Ayıb. Azərbaycan bəyəm məhv olmuş, yox olmuş dövlətdir mi? Xarici qüvvə gəlsin, burada seçki keçirsin. Seçkini Azərbaycan xalqı keçirməlidir. Heç bir xarici təzik filan lazım deyil. Ölkə daxili diskurs burada elə qurulmalıdır ki, və mən səhv ondadır, yəni bizdən əvvəlki dediyim o, insanların təklif elədiyi kursun səhvi ondaydı. Onu qədər gedib dalana deyim. Kim deyir ki, mən o məktubu imza atmışım? Sizin imzanız var idi. Xeyr, əgər siz siyasi prosesləri yaxından izləmiş olsaydınız, həmin xəbərin çıxan, həmin xəbər çıxandan sonra, bir saat sonra bizim verdiyimiz açıqlamanı da nəzərə alardınız. Və biz orada qeyd eləmişik ki, bəli, biz Prezident İlham Əliyevi təbrik eləyirik və bununla bağlı təşəbbüs göstərilmişdi, biz tərəfdən yox, başqa tərəfdən. Və biz dedik ki, əgər bu söhbət təbrikdən gedirsə, biz təbrikdə varıq. İndi də varıq, çünki onun xidməti danılmazdır bu müharibədə, bu qələbədə. Kimsə başqa cür danışırsa, yalan danışır. Danılmazdır, həqiqətən çox keyfiyyətli liderlik göstərdi bu müharibədə. Bu o demək deyil ki, bundan sonra da həmişə düzgün və bütün başqa sahələrdə düzgün liderlik göstərir. Amma həqiqətən də o təbrikə layiq bir ünvandır və biz bu təbrikdə varıq. Amma sonra o təbrikin mətninə kimsə, biz onu heç görməmişdik. Ora kimsə daxili siyasəti dəstəyini əlavə etmişdi. Yəni, bu bizim retorika deyil, nəinki bizim retorika deyil, bizim göstərdiyimiz xətt deyil, indiyə qədər tutduğumuz yol deyil. Və bununla bağlı açıqlama o xəbər çıxandan bir saat sonradır. Yəni, belə mən başa düşdüm ki, yəni siz təbrik qoşulanlar sırasında olmuşsunuz, sadəcə olaraq təbrik məktubu sonradan dəyişdirilib. Təbrik məktubu olmayıb, bizə şifahi olaraq deyildi ki, siz təbrikdə varsınız, yoxsa yoxdur. Bizim dedim ki, əgər söhbət təbrikdən gedirsə, bəli, ümumi siyasi bəyanatlarda biz yoxuq. Yəni Azərbaycan Partiyasından gəlir? Hakimiyyətdən, bəli. Ümumi siyasi sənədlər var idi, partiyaların birgə imzaladığı. Müharibə zamanı biz onları imzaladıq və müharibədən bir müddət sonra. Sonra isə dedik ki, biz bu proseslərdə yoxuq. Və ondan sonra hətta mən sizə xatırladım, elə bu söhbətdən 3 həftə əvvəl Azərbaycan Dövlət Televiziyasında bizə qarşı çox sərt bir veriliş də getdi ki, bu partiya, demək, partiyaların ümumi bəyanatına qoşulmadı, demək, sentyabrdakı hadisələrlə əlaqədar. Təbii ki, qoşulmadıq, biz siyasi bəyanatlara qoşulmuruq. Yəni, Real Partiyasına aldatdılar. Yəni, bu məktub, kim aldatdı bizi? O söhbətdən bir gün qabaq, Politika jurnalında, qəzetində məqalə çıxmışdı ki, Dövlət katibi, Amerika dövlət katibi kongresmenlərlə danışıb, nəyisə danışıb və deyib ki, Azərbaycan Ermənistana hücum edəcək. Deyilmi? Və bunu kongresmenlər jurnalistlərə danışıblar, jurnalistlər də yazıblar. İndi sabahsı gün Blinken çıxdı, dedi ki, yox belə şey olmayıb. Blinkenə də kongresmenlər aldatdı. Normal siyasi gedişatdır bu, kommunikasiyadır bu. Kim kimi aldatdı, bu nə, belə hansı anlayışlarla bunlar. Siyasi kommunikasiyada daim xəbərlər olur, xəbərlərin təkzibi olur, yoxsa olmur. Daimi normal siyasi prosesdir bu. Neçə dəfə olub ki, dünyanın ən birinci şəxsləri, prezidentlər hər hansı bir xəbəri təkzib edir. Biz təkzib edəndə biz aldatmış oluruq. Başqalar aldanmış olur, aldanmış oluruq, bəli, kimsə uydurmalardır. Bunlar, bilirsiniz, qaralamalardır. Necə ki, bu hökumətlə,
bu müxalifət indiyə qədər bizə qədər olan, onlar əslində bir-birinin güzgüsüdür. Bir-birini çox istəyirlər, çox sevirlər əslində. Çünki onlar bir-biri olmadan yaşaya bilmirlər. Necə ki, ASTV bizi bir mövqeydən qaralayır, bu güya sərt müxalif olan deməli, onların güzgüsü başqa mövqeydən qaralayır. Öz də eyni cür əsassız, eyni cür uydurma əsaslarının, eyni cür uydurma dəlillərdir. Bu bislərdən əlimizi üzmüşük, yəni bu keçmiş müxalifət. Onlar düzələn deyil, onlar 30 il Azərbaycanın cəmiyyətini gətirdilər, dalana dirəndilər. Hökumət yenədən hansısa bir nəticə göstərdi Qarabağda, Ermənistanla müharibədə. Hansısa demək bir işıq yeri var da, bir balıcı da olsa. Ona görə biz onlarla diyalogdayıq və çalışırıq inandıraq. Amma inandıra bilməsək, gələn il seçkilər həmişəki kimi keçəcək və Azərbaycan cəmiyyəti də aydın siqnal alacaq. Bu diskursa bir hökumətlə kimsə girməlidir. Onlar sevirlər, onlar ürəyincədir ki, həm bu hökumətin ürəyincədir, həm də bu köhnə müxalifət. Kimisə tutsunlar, gündə 30 ildir eyni şey danışırlar. Kimisə tutdular, apardılar, uğurladılar, döydülər, neynədilər. Bu gündəm milləti irəli aparmır. Təkrarım, 10 il, 15 ildən sonra biz nə qonşularla özümüzü müqayisədə çox pis durumda görəcəyik. Çoxları deyir ki, Qarabağ konflikti bitib. Amma digər tərəfdən də bu konfliktin yenidən soyuq münaqişəyə çevriləcəyi ilə bağlı da iddialar var. Yəni siz hansı mövqeyini müdafiə edirsiniz? Yəni bu iqtisadi artım fondu, məsələn, gələcəkdə Ermənistanın gələcək iqtisadi artımla bağlı belə bir ümidlərin olduğu bir fonda. Yəni bu konflikt yenidən bir soyuq münaqişə formasını ala bilərmi? Təəssüf ki, ala bilər. Təəssüf ki, Ermənistan ləngidir sülh sazişini. Sülh sazişində Azərbaycan olduqca maraqlıdır. Biz istəyirik ki, məsələnin hüquqi tərəfdən də nöqtəsi qoyulsun. İndi bilirsiniz, dünyada çoxlu münaqişələr baş verir, hələ yeniləri də olacaq. Necə ki, 1975-ci ildə İkinci Dünya Müharibəsi, 30 il sonra İkinci Dünya Müharibəsinin nöqtəsi qoyuldu. Eynən, indiki bu davadalaşın, sadə dildə desək, nöqtəsi növbəti Helsinki analoğunda qoyulacaq. O vaxta qədər kimlə qapdı-qapdıdır bu saat. Təəssüf ki, Ermənistanda buna dair tam da belə anlamırlar bunu. Və sülh prosesini uzadırlar. Əvvəl deyirdilər ki, Qarabağdakı ermənilərin haqları, biz dedik Qarabağ təmin olunsun, dedilər yox, təmin olunmasın. Daxili davalara girdilər, neynədilər? Xarici aktorlar, yaxşı, İndi sentyabrda bu məsələ də bu formada həll olundu ki, 35 illik münaqişə Azərbaycan və Ermənistan əhalisinin qarşılıqlı mübadiləsi ilə nöqtələndi. Bu təəssüf doğurur təbii ki, heç kim istəmir ki, əhali mübadiləsi baş versin. Əksinə, yaxşı olardı ki, erməni əsilli vətəndaşlarımız burada inteqrasiya olunsun. Azərbaycanlılarsa Ermənistanda öz torpaqlarında yaşasınlar və oradakı dövlət sisteminə inteqrasiya olsunlar. Bu, arzu olunan nəticə olardı. Amma 35 illik müharibənin, münaqişənin nəticəsi olaraq əhali mübadiləsi baş verdi. Oldu. Yaxşı, indi bundan sonra nə əngəlləyir sülh prosesini? Geosiyasi rəqabət. Bu region uğrunda, o cümlədən Zəngəzur keçidi, uğrunda ciddi rəqabət var. Və rəqabətdə olan tərəflər öz niyyətlərini və öz əsl dəstəyini ifadə eləmirlər. Necə ki, bizi dəstəkləyənlərin bəziləri indi bizi tənqid edənlər arasındadır. Mən də bu mövzuya çox da dərindən getmək istəmirəm. Həqiqətən də elə dövlətlər var ki, Zəngəzur keçidinin məhz Azərbaycan tərəfindən alınmasına, nəzarət edilməsinə tərəfdardır. Amma əks mövqədən çıxış edir. Təbii ki, çəkməyəcəm. Və buna qarşı tarixi geosiyasi, böyük geosiyasi səbəblərə görə buna qarşı olan tərəflər də var. Və Ermənistan bunlar arasında seçim edə bilmir və ya seçim edirsə də əks tərəfin xeyrinə edir. Hansı ki, deyir ki, əgər Zəngəzur keçidi olacaqsa ona nə Azərbaycan nəzarət edəcək, nə də ki, mənim rəqiblərim, mən özüm nəzarət edəcəm. İndi yaxşı olardı ki, ümumiyyətlə, sərhədlər toxunulmaz qalsın və Ermənistan bir müstəqil subyekt ola bilərsin isə.
Yani ola bilmir. Müstəqil subyekt kimi oradan keçidi təmin edərdi. Təəssüf ki, buna imkan vermirlər bəzi xarici oyunçular və çalışmaq lazımdır. Diplomatiya asan deyil, amma əsas məsələni həll eləmişik. İndi diplomatiya yolu ilə biz bir müddət çalışmalıyıq ki, tez olsun. Amma olmasa, olmasa, tez olmasa. O dediyim o ikinci Helsinki var. O vaxta qədər uzansa bu məsələlər. Həmin məqamda Azərbaycanın qazandığıları ilə alver başlaya bilər. Böyük siyasi alver başlaya bilər. Bax, onun da qarşısını almaq lazımdır. Bu daha bir qədər orta uzaq müddətli perspektivi deyirəm. Yəni, indi də Azərbaycanın qazancına, qələbəsinə tərs baxanlar var. Amma gələcəkdə də, yəni diplomatiya sahəsində, masada bu məsələlər yekun çözümünü tapanda çox böyük siyasi alver gedə bilər və Azərbaycana çox ciddi... Yəni, böyük geosiyasi maraqlar var burada. Onlar bir-birinə toqlaşacaq. Belə deyək ki, Dağlıq Qarabağın Azərbaycan tərkibinə muxtariyyət verilməsi və yaxud da Azərbaycanın hansısa bir formada sistemində dəyişiklik edilməsi və yaxud sərhədlərinə bağlama... Hamısı masada ola bilər bunların gələcəkdə. Təbii ki, biz də tələb etməliyik. Hər şey qarşılıqlı olmalıdır. Əgər Qarabağda erməni əhalisinin hansısa haqları olacaqsa, xüsusi haqları olacaqsa, eynən Zəngəzurda və digər ərazilərdə Azərbaycanlıların da haqları olmalıdır. Çünki, təkrar edirəm, siz sonuncu epizodla 35 illik müharibəyə qiymət verə bilməzsiniz. 35 illik müharibənin net nəticəsi əhali mübadiləsidir. Onun son epizodu oldu, bəli, Qarabağdan ermənilərin çıxması, bəs ondan qabaq çıxanlar. Yəni, bir epizod, sonuncu epizodla bütün bu münaqişəyə qiymət verilə bilməz. Bu, Azərbaycanın qəti mövqeyi olmalıdır. Azərbaycan hökumətini bu sarıdan mövqeyi yuxarı aşağı doğrudur. Amma beynəlxalq bu məsələlərdə onun imkanlarına böyük zərbə vuran ölkə daxilində apardığı siyasətli və zəifliklərdir. Amma bir söz də deyim, məsələn, əhali mübadiləsi dediniz. Sizcə, məsələn, bu Qarabağ ermənilərinin Azərbaycan ərazisini tərk eləməsi məsələsində, yəni bunda günah həm də Azərbaycanın özünün üzərində deyilmi? Misal üçün, müharibədən sonraki 3 il ərzində Azərbaycan Qarabağ ermənilərinin inteqrasiyasından bağlı düzdür, danışıqlar oldu, amma məsələn, vətəndaş cəmiyyətinin bu əhalini, buradakı insanları inandırmasından bağlı məsələlərdə. Bu münaqişəyə yanaşma qısa yaddaşda ola bilməz. Münaqişə 1987-ci ilin noyabrında başladı. Və bu dövrünə bütövlükdə qiymət verməlisən hər hansı hadisəni qiymətləndirəndə. Hər bir hadisə digərinin əks sədasıdır. Və əgər bir epizodu ayrıca çıxardıb, ona ayrıca qiymət vermək istəyəcəksənsə, əlbəttə deyə bilərsən ki, hansısa hadisələr buna mümkün elədi, bəlkə. Amma bu çox məhdud bir baxış bucağı olacaq, çox dar bir baxış bucağı olacaq, geniş mənzərəni görmək imkan verməyəcək və bu səbəbdən də ədalətsiz olacaq. Amma onda bir məsələyə gələk. Məsələn, sizin videolarınızdan, da çıxışlarınızdan mən gördüyüm qədəriyle siz klasik diplomatiyadan artıq diplomatların uzaq olduğunu deyirsiniz. Yəni, bu sadaladığınız, indiyənə qədər sadaladıqlarınızı nəzərə alsaq, onda belə çıxır ki, məsələn, ilin sonuna qədər Azərbaycanla Ermənistan arasında sülhün imzalanacağına dair ümidlər var idi. Onda belə çıxır ki, sizin ümidiniz yoxdur artıq. Azdır, azdır. Amma var. Çalışmaq lazımdır. Asan olmur. Diplomatiya haçan asan olub ki? Diplomatiya asan olsaydı, müharibələr olmazdı. Dünya tarixində, bəşəriyyət tarixində, elə indinin özündə də, elə bütün məsələlər diplomatiyanın həll olunadır. Çətindir, amma çalışmaq lazımdır. Və çalışanda da, indi xarici siyasətdə təkrar deyə gedirik, biz hökumətin ümumi tutduğu xəttinə dəstək ifadə veririk. O deməkdir ki, bu əbədi dəstəkdir, amma hər halda indiyə qədər son 5-6 ildə göstərdiyi tutduğu xətt doğru və düzgündür və buna dəstəyimiz var. Və bundan sonra da olacaq.
Amma sənin beynəlxalq mövqeyləri zəiflətməyə daxili siyasətin əsas yaratmamalıdır. Zəngəzur dəhlizi ilə bağlı, daha doğrusu Azərbaycanın dediyi Zəngəzur dəhlizi ilə bağlı. Sizcə bir növ, Azərbaycan tərəfi məsələn, əvvəllər 10 noyabr bəyanatında yer alan bəndin icra edilməsini istəyirdi. Daha doğrusu Zəngəzurdan Ermənistanın Meğri ərazisindən keçən yolun Rusiya Federal Təhlükəsizlik Xidmətinin əməkdaşlarına verilməsini istəyirdi, onların nəzarətini bərpa olunur. Və indi də təxminən o fikirlə müəyyən qədər o fikir hələ də hakimiyyət sıralarında hökm sürür. Düzdür, Elçin Əmirbəyovun prezidentin xüsusi məsələləri üzrə elçisinin bununla bağlı fikir var ki, bu artıq Ermənistan tərəfinin boynundadır. Ermənistan Rusiya ilə razılaşmalıdır bu məsələdə. Amma digər tərəfdən sizcə Azərbaycanın indiki dönəmdəki mövqeyinə, bu xüsusilə də Ermənistanın canıb hissəsindən keçən yolla bağlı mövqeyinə həm də Rusiyanın özü təsir eləmirmi? Ən əvvəldən, 10 noyabrdan başlayaraq ilə Azərbaycanın mövqeyi daim eyni olub. Yəni, bəzən aydın ifadə olunub, bəzən daha az aydın ifadə olunub. Elçin Əmirbəyev daha aydın ifadə elədi bunu. Həqiqətən, bizim nəyimizə lazımdır ki, o yola konkret olaraq kim təhlükəsizlik təminatları verəcək və ümumi belə də müşahidəsini aparacaq? Ermənistan mı, yoxsa Rusiya? Bizə əsas odur ki, biz oradan maniyəsiz, heç bir məhdudiyyət görmədən rahat keçə bilək. Özümüzü Naxçıvana ayrı düşmüş hiss etməyək. Bizim üçün önəmli budur. Ermənistan getsin, danışsın Rusiya ilə. İstəyir danışsın, istəyir küssün, istəyir dava eləsin. Bizim üçün nə əhəmiyyəti var bunun? Biz heç bir əhəmiyyəti yoxdur. Biz istəyirik ki, o yol mövcud olsun. Çünki o yolun olmaması, nəinki o yolun olmaması? Ümumiyyətlə, Qərbi Zəngəzur Azərbaycandan ayrı düşməsi, Naxçıvanın Azərbaycandan ayrı düşməsi bir tarixi ədalətsizlikdir. Və biz o qədər mərhəmət göstərmişik ki, faktiki olaraq, indiyə qədər. 30 illik müharibəyə görə Ermənistandan heç bir kompensasiya istəmədik. Bir dənə dedik ki, o yolu verin, onu da bizə qıymırlar. Bilirsiniz, səmimi də danışaq. Başqa bir dövlət. Onun ərazisini kimsə işğal edərsə, həm düşmənin başını əzər, ondan sonra hələ kompensasiya da qoyur. Adi görürük də bir çox ölkələrdə indiyə qədər neftini də çıxardırlar, obrisini də edirlər, kompensasiyasını da ödəyirlər, 10 illiklər bundan əvvəl olmuş münaqişəyə görə. Azərbaycan Ermənistandan heç bir kompensasiya istəmədi 30 illik müharibəyə görə. Bircədən də dedi ki, o yolu bizə verin, onu da vermirlər. Bəlkə bu işlə Qərbi Zəngəzur ritorikasının özü Ermənistan hakimiyyətinə əngəl yaradır. Biz Azərbaycan bu ritorikadan çox istifadə edir. Azərbaycan o ritorikadan istifadə edir deyənlər. İrəvanın mərkəzində Dağlıq Qarabağ Respublikasının daimi nümayəndəliyinin olduğunu görmürlərmi? Nə işi var o daimi nümayəndəliyin orada? Əgər Azərbaycan bu ritorikanı dayandırmalıdırsa, gedin ofisi bağlayın da birinci. Şahramanyan neynir orada? Gedir ofisdən nəyisi danır. Nə ofis, nə artsa? Nə Dağlıq Qarabağ Respublikası. Onu yığışdırın, buradan da danışmayacaq. Güzgü kimidir. Təkrar, bu hər bir hadisə, bu 35 illik müharibədə bir-birinin güzgüsü və əks sədasıdır. Azərbaycana o cür irad tutanlar geçsinlər birinci Şahramanyanın ofisini bağlasınlar Yerevanda. Amma 35 illik konflikt dedi, 36 illik konflikt belə deyək də, 2023-cü ildən 36 illik konfliktdir. Yəni, Ermənistan bir tərəfdən də Azərbaycan ərazi bütövlüyünü rəsmən tanıyıb Paşinyanın dili sözdə. O sözdür, o havadır. O sözdür, havadır. Bir dənə Praqa sənədinin altında imza atıb, yəni bu rəsmi sənəd deyil. Bəzi erməni təmsilçiləri hətta deyirlər ki, Paşinyanın buna heç ixtiyarı yoxdur. Bu konstitusiyon qaydada olmalıdır, bu sənəddə əks olunmalıdır. Azərbaycan da artıq bunu deyir, çünki Ermənistanın qanunlarına baxanda nə olsun ki, Paşinyan belə dedi. Sabah bir başqa nazir olacaq, deyir, yox, tanımıram. Oyla məsələ qurulur, xeyr. Ona görə Ermənistanın təməl sənədlərində Azərbaycana qarşı ərazi iddiaları pozulmalıdır, çıxarılmalıdır. O cümlədən müstəqillik haqqında, bəyannaməsində, o cümlədən konstitusiyasında, konstitusiyasında oraya istinad edir və hələ 1989-cu ilin sənədləri var. Ali Sovetin Ermənistan tərəfindən ki, demək, Qarabağın özünə qatması haqqında. Bütün bu sənədlər ləğv edilməlidir. Paşinyanın sözü ilə diplomatiya mı qurulur?
müstəqillik haqqında yer alıb həmin şey. Amma bir tərəfdən də Azərbaycan tərəfdə də belə bir şeylər var. Məsələn 2020-ci ildən sonra 43-cü müharibədən sonra 2021-ci ilin oktyabrın 15-də desən İlham Əliyev 28 may müstəqillik günü elan elədi. Biz buna qarşı çıxış elədik və Erkin Qədirli bizim millət vəkili parlamentdə bu dəyişikliyə qarşı səs vermiş yeganə deputat. 28 mayın müstəqillik günü elan edilməsi. Digər tərəfdən Azərbaycan məsələn rəsmilərinin tam qanun sənədlərdə olmasa da, amma rəsmilərin müəyyən çıxışları var ki, Azərbaycan Xalq Cümhuriyyətinin varisi adlandırırlar, Azərbaycan Respublikanı. Bəlkə bunun özü də bir qorxu yaradır Ermənistan tərəfində ki, məsələn, Azərbaycan Xalq Cümhuriyyətinin sərhədləri ki, bu sərhədlər çərçivəsində dediyimiz Zəngəzur ərazisi daxil edir, Azərbaycan gələcəkdə bura iddia eləməsi ilə bağlı. O Xalq Cümhuriyyətinin sərhədlərini tanıyırdılarsa, onda qorxmağa əsasları vardır. Heç o Xalq Cümhuriyyətinin sərhədlərini ermənilər tanıyırdı ki, indi də bu əsasla bizdən qorxsunlar. Xeyr, bunlar hamısı bəhanələrdir. Biz Azərbaycanın, bilirsiniz, xarici siyasət mövqeyi, Qarabağla bağlı, münaqişə ilə bağlı, Ermənistanın iddiası ilə bağlı mövqeyi ən əvvəldən tam şəffaf, tərtəmiz olub. 1987-ci ildən bəri belə olub, yəni ilk günündən belə olub. İndi də belədir. İndi də belədir. Bizim bu mövzuda utanacağımız, çəkinəcəyimiz heç bir məsələ yoxdur. Tam haqlıyıq. Nəyəsə yön vermək, istiqamət vermək, nəyisə düzəltmək lazımdırsa, o düzəliş, o yön, o dəyişiklik Ermənistanda baş verməlidir ilk növbədə. Üç istəgəl, üç formatı yenidən aktivləşdirib. İlham Əliyevlə Rəcəb Tayyib Ərdoğanın təşəbbüsü ilə yaradılan bir format. Yəni, sanki elə bir təəssürat yaranır ki, Azərbaycan qərb platformalarından artıq üz çevirir danışıqlar üçün və regional platformada özünə yer etməyə çalışır indiki dönəmdə. Bu üç istəgəl, üç formatını siz necə təsəvvür edirsiniz? Yəni, bu sizcə uğurlu bir layihədirmi? Uğurlu nəticələri mi olacaq? Yəni, bunda Azərbaycanın sırf marağı nədən ibarət? Azərbaycan burada nəyə ümid edir? Bu görüşün hər hansı bir tendensiyadan xəbər verməsi haqqında heç bir təəssüratım yoxdur. Hələlik tendensiya müşahidə olunmur. Görüşdür, keçiriblər. Çoxdan bəyan olunmuşdu bu format. Hətta Azərbaycan tərəfi 3 il bundan qabaq bunu dəfələrlə dəstəkləmişdi. Əslində, ağla batan bir formatdır. Amma onun məhdudiyyətləri də var. Və əsas məhdudiyyəti Gürcistan-Rusiya münaqişəsidir. Bu görüşdən qısa müddət əvvəl Prezident Əliyev Gürcistana səfər elədi yadınızdadırsa. Mən ehtimal edə bilərəm ki, məhz Qaribaşvilini inandırmağa çalışırdı ki, bu görüşə qatılsın. Hər halda cəhdlər etmək lazımdır. Bütün sahələri sınamaq lazımdır, sülhdən ötürü. O sülh bizim üçün bizə vacibdir. Bizə hər hansı bir patronajla olması daha az önəmlidir bu sülhün. Nəinki sülhün faktı. Kim yola gətirə bilirsə Ermənistanı, gətirsin. Amma bu sülh olsun və biz öz daxili, siyasi, iqtisadi məsələlərimizlə, iqtisadiyyatımızı qaldırmaqla, insanların həyatını yaxşılaşdırmaqla məşğul olaq. Bu daim diqqətimizi yayındırıb bizim millət olaraq bu münaqişə. Və heç bir marağımız yoxdur. Bunun davam etməsində. İndi üç üstə gəl, üç üstə də iştirak edək, Brüsseldə də iştirak edək, Praqada da, başqa formatlarda da görək hansı bir işə yarayır. Hətta mən deyirdim ki, məsələn, Avropa Şurası da bir təşəbbüs göstərməlidir. Hələ bir neçə ay bundan qabaq deyirdim. 6 ay bundan qabaq ki, bir instrumental rol oynasın. Amma o da oynamır. Deməli, imtina eləyir. Yəni, özünü kənarlaşdırıb. Düzdür, indi bəyanat qəbul elədi Aşpada. Çox ədalətsiz bəyanat oldu Azərbaycanla əlaqədar. Amma həll edici məqamda onlar elə bil ki, yiyə durmadılar da bu münaqişəyə, bu proseslərə, bu çətinliklərə. İş-işdən keçəndən sonra Azərbaycanı ittiham edən bəyanat verdilər. Bütün meydançıları sınamaq lazımdır. Sınayacaqsan, hansı tutacaqsa orada da sülh olacaq. Üç üstəgəl üçdə... Bərabərdir, beş. Üç üstəgəl, faktik olaraq üç üstəgəl ikidə. Yəni, üç ən böyük regional oyunçunun... İkisinin Azərbaycanla münasibətlərində
Türkiye kadar çok yakınlık yoktu ve İran'la münasibetler xüsusilə gərgin son zamanlar yumuşalmaya başlayır. Rusya'nın münasibetlerde de müəyyən problemler var ki, Azerbaycan'da bu 2022-ci, 2021-2022-ci illere daha aydın görünürdü. Yani sizce yani bu ümumilikdə bu formatın özü Azerbaycan gəlciyi təhlükə altına koymaz mı? Məsələn, Azerbaycan bir növ bu regional güclərin həm də Qafqazda güclənməsinə şərait yaradır. Azerbaycan özü üçün təhlükə yaratmaz mı? Yəni belə danışalım. Biz Ermənistanla sülh istəyirik. Bu sülhdən ötürü Ermənistanla filan qədər sərhədimiz var da. Bu sülhə nail olmaqdan ötürü biz böyük qonşularımızı dışlamalıyıq mı? Sən sülh qurmaq istəyirsən. Sən kiminsə xətrinə təkrar eləm bu sülh qurmursan. Azərbaycan xalqının xətrinə, maraqlarına uyğun qurursan. Ona görə sülh axtarışları bütün meydançılarda aparın. Bir hansı platforma daha bacarıqlıdırsa bu sülhə nail olmaqda, məharətini ortaya qoysun, istəyir olsun Brüsseldə, istəyir olsun Vaşinqtonda, istəyir olsun harda olursa olsun, Praqada, istəyir üç üstə gəl üçdə. Kimin məharəti varsa bu sülhü bizim üçün əldə etsin. Biz də buna öz töfəmizi verək səmimiyyətlə, əsaslı şəkildə. Sülh, əgər sənin məqsədin Ermənistanla sülhdürsə, bu sülh naminə sən Rusiya ilə İranla küsmək istəyirsən, o da bir yol deyil. Ona görə demək, Azərbaycanın təşəbbüsü, üç üstə gəl, üç təşəbbüsü ağlabatandı. Demirəm, həll edəcək bütün məsələləri. Amma onu idarə etməlisən də, o diplomatiyanı idarə etməlisən ki, sən bu sülhə daha böyük itki nəticəsində nail olmayasın. Tamam, dediyinizi anladım, amma Azərbaycanın problemi, xarici siyasətdəki problemi yalnız Ermənistanla sülh məsələsi deyil. Yəni, siz də bayaqlara dediniz, geosiyasi qarşı durmalar gedir dövlətlər arasında. Yeni ikinci Helsinki aktından bağlı məsələlər də. Amma digər tərəfdən bu üç istəgəl, üç formatı, məsələn, bu formatın iştirak edən iki dövlətin əleyhdarı olan güclər var. Məsələn, indi qərb dedim, bayaqlar siz qərb anlayışını şeyləmirsiniz. Avropa Birliyi və ABŞ, yəni bu iki güclə münasibətləri heç də yaxşı deyil. Yəni sizcə bu ölkələri dışlamaqla, bu gücləri dışlamaqla Azərbaycan da həm də özünü təhlükəli vəziyyətə qoymur mu? Yəni Cənubi Qafqazda ümumiyyətlə Avropa Birliyi və ABŞ-ın Cənubi Qafqazdakı mövqelərinə zərbə indirmir mi? Yəni bu Azərbaycanın özünə gələcək təhlükə yaratmaz mı? Türkiyə orada nə üçündür bu formatda? Yəni Türkiyənin də son zamanlar Avropa Birliyi və ABŞ-la münasibətlərində müəyyən gərginliklər var. Xeyr, o bilirsiniz, o gərginliklər həmişə olacaq. İctimai əlaqələr xatirinə, PR xatirinə, deyilən sözlərə çox da fikir verməyin. Deməli, Qərblə bütün ölkələr arasında böyük diplomatik məsələlərə gəldikdə əməkdaşlıq da var, işbirliyi də var. Bəzi fundamental fərqlər təbii ki, indi aralarında məsafə saxlamağa yönəldir onları. Amma işbirlikləri daim var və Türkiyə Azərbaycanın əsas, başlıca, ən böyük müttəfiqi olaraq dediyiniz riskləri, siz, mən razıyam o vurğuladığınız risklərlə, amma o riskləri neytrallaşdırmağa imkan verir. Bəzi ekspertlərin iddiaları var idi ki, bu Qarabağda Azərbaycanın ərazi bütövlüyünün tam bərpa etməsi bu Poçovet məkanında Rusiyanın ən böyük iflası oldu. Yəni sizcə bu üç istəgəl, üç həm də Rusiyanın Cənubi Qafqazdan getməsi prosesini nisbətən gecikdirmirmi? Yəni Türkiyənin son zamanlar Cənubi Qafqazda güclənən mövqeləri vardı və həddən artıq güclənmiş xüsusən 44 günlük müharibədən sonra. Bundan sonraki dönəmdə məsələn Rusiyanın Qafqazdan getməsinə ümidlər çox idi. İndi o ümidlər azalmağa başlayır. Əgər diplomatiyaya sıfır nəticəli bir yarışma kimi baxsaq, yəni birinin itirdiyini o birisi qazanırsa, onda siz dediyiniz. Amma bu birinin qazandığını o biri tərəf daim itirəcəksə, bu yeni-yeni münaqişələrə yol açan bir gedişatdır. Diplomatiya elə qurulmalıdır ki, bütün aidiyyatı tərəflər qazansın. Yəni hərə bir öz məqsədləri üçün. Heç kim özünü məğlub etmiş hiss eləməsin. Məğlub tərəfdən daha acı, daha qətiyyətli
heç kim yoxdur. Biz özümüz 30 il məğlub vəziyyətdəydik. Yadınıza gəlir, cəmiyyətdəki acıq, cəmiyyətdəki o belə hisslər, emosiyalar, xatırlayırsınız da, biz niyə bu hissləri başqasına yaşadaq ki, özümüzə düşmən qazanaq? Diplomatiya elə qurulmalıdır ki, bütün tərəf müqabilləri nə isə qazansın. Siz birini dışlamaqla, ikincisini dışlamaqla, üçüncüsü ilə dost olmaqla, sonra yenidən bu proseslər hər 15 il, 20 ildən bir demək rotasiya məruz edərək səmərəli, uzun müddətli sülh və bir ölkən üçün şərait, millətin üçün şərait yarada bilməzsiniz. Biz heç kimin düşmənçiliyində xərclənəcək millət olmalı deyilik. Özləri bilərlər. Yəni sizcə Azərbaycan balans siyasətini belə davam eləyə biləcəkmi? Balanslı siyasət artıq məlumdur ki, nədir və mən təklif elədiyim odur. Mən təklif elədiyim odur ki, bütün tərəflər qazansın. Bu biraz başqa anlamdır. Bu geosiyasi konfigurasiya, yəni elə bir siyasi konfigurasiya yaransın ki, heç kim özünü məğlub hiss etməsin, hər kəs özünü nə isə qazanmış hiss etsin. Bu baxımdan hökumətin indi tutduğu xətt yuxarı-aşağı düzgündür. Hər şey Azərbaycandan asılı deyil, təbii ki. Geosiyasi, böyük geosiyasi gedişatların təsiri olacaq və ola bilər elə dəyişikliklər etməli olacaq ki, başqa bir vəziyyətdə başqa seçim etməli olacaq. Yəni, böyük rəqiblərin hansınınsa birinin tərəfini tutmalı olacaq. Məsələn, xüsusilə də Azərbaycan buna meyillidir. Deməli, Türkiyə vasitəsilə Qərb ittifaqına. Rusiya ilə bağlı danışdı və Rusiyanın Cənubi Qafqazdakı dayaqlarının zəifləməsindən bağlı və kifayət qədər ciddi zərbələr vurulub. Yəni, siz ümumiyyətlə Rusiyanın Cənubi Qafqaza gələcəyini necə görürsünüz? Yəni, sizcə Rusiya Cənubi Qafqazı tərk edəcəyimi, yəni bu daha yaxındır. Məsələn, SSR-i Cənubi Qafqazı tərk edəndə SSR-dən sonra kifayət qədər böyük problemlər qaldı. Təlatümləri gördü. Abxaziya var idi, Osetiya var idi, Qarabağ var idi və digər problemlər də yaratmaq istəyirlər. Bunların bəziləri imkan verilməli. Yaxşı, Rusiya getsə Cənubi Qafqazdan. Rusiya faktiki gedib demək olar ki, əsasən gedib. Yəni, Gürcüstanda, Gürcüstanla münasibətlərinə baxsaz, təbii ki, İndi bəziləri deyir ki, orada demək, Rusiya meyilli bəzi qərarlar verilir. Ola bilər. Çünki onlar müharibənin, 8-ci il müharibənin təcrübəsindən çıxış edərək hansısa qərarları verirlər. Ermənistandan zaten Rusiya gedir. Azərbaycanda yoxdur bir dənə sülh məramlı qüvvələrdir. Onlar da çıxacaq. Təbii ki, çıxacaq. Çıxmasa çox pis olacaq. Çox İşlər pozulacaq yəni, deyim də, sülh quruculuğu işi pozulacaq, amma çıxmalıdır, çıxacaq. Amma getdi sözünü, getdi mənası da, getdi sözünün anlamı da biraz fərqlidir də. Əgər Rusiya bir normal iqtisadi tərəf müqabilə olacaqsa, sivil, yəni hərbi münaqişə ilə, hərbi təhdid etməyən bir tərəf qonşu ölkədir. Biz niyə onunla münasibətlərdə normal, indiki kimi, yəni indi Prezident İlham Əliyev normal münasibətlər qurub da Rusiya ilə. Bu münasibətlər niyə davam eləməsin? Xüsusilə də biz bilmirik hələ Ukrayna münaqişəsinin nəticəsi nə olacaq? Hələ bu müharibədən Rusiya necə çıxacaq? Daha zəif çıxacaqsa bir nəticələr olacaq. Daha güclü çıxacaqsa başqa nəticələr olacaq. Amma təkrar edirəm, yəni hər hansı bir qonşu ilə problem çalışmalıyıq ki, axtarmayaq. Axtarmayaq. Bizə lazım deyil. Biz xüsusilə də qlobal gündəmlər xatirinə. Qlobal gündəmlər bugün birdir, sabah başqası olacaq. Amma Azərbaycan buradadır. Qonşuları da buradadır. Gürcüstan da, Rusiya da, Ermənistan da, İran da, Türkmənistan da, Türkiyə də ən vacib. Sizə son suallarımı vermək istəyirəm bu daxili siyasətdən bağlı suallar. Bəyəxla referendumla bağlı məsələni dediniz. Yəni, gələn il referendumundan, yəni ehtimal var ki, referendum, Elçin Qədiri də bununla bağlı sizin partiyanın olan deputat, buna bağlı bir yazı yazmışdı. Yəni, referendum olan. Yəni, bu referendumda ümumiyyətlə nələrin dəyişəcəyini, Azərbaycan hakimiyyətinin hansı təkliflərlə gələcəyini, hansı dəyişikliklər etməyi planlaşdırdığını haqqında biraz məlumat verməyinizi istərdik.
Hakimiyyət təmsilçiliyinə, hakimiyyətə yaxın təmsilçilərdən mediada bəzən bu haqda eşidirik. Amma aydınlıq görünmür ki, bunlar nə istəyirlər? Proporsional seçki istəyirlər, orası yuxarı aşağı aydındır. Ondan sonra inzibati idarəçilikdə hansısa yeniliklər istəyirlər, orası yuxarı aşağı başa düşüləndir. Bələdiyyə hakimiyyətinin gücləndirilməsi söhbəti vardı, amma nə qədər qətiyyətlidir və istəklidir hökumət bu məsələdə hələ bilinmir. Bu əsas istiqamətlər bunlar görünür və prinsipcə bu istiqamətlər əsasən bizə uyğundur. İndi görək praktikada nə olacaq, təcrübədə nə mətn ortaya çıxacaq. Mətn uyğun olarsa biz onu dəstəkləyə də bilərik partiya olaraq. Yəni, çünki xüsusilə də bizi maraqlandıran bələdiyyə sisteminin gücləndirilməsi, böyük şəhərlərdə seçkili bələdiyyə başqanının həqiqi idarə etmə orqanı olması və proporsional seçkiyə keçid. Yəni partiyaların daha deməli, dəqiq surətdə parlamentdə təmsil olunması. Bu ən vacib elementlərdir. Görək, bunlar baş tutarsa biz bu sistemə, bu dəyişikliklərə dəstək də verə bilərik. Siz mənim dilimdən 38-ci dəfə bu sözü eşitmək istəyirsiniz, anlayıram. Ki, bəli, təkrar edirəm sizə 38-ci dəfə ki, əgər partiya qarşıdakı növbəti parlament və prezident seçkilərinin birində uğur qazana bilməzsə, bəli, mən istifaya gedəcəm. Təşəkkür edirəm, İqar bəy, minnətdaram. Razı qaldınız. Mən təşəkkür edirəm, sağ olun.